Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmayıldır. İlham bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. İlham bəy, xoş gəlmişsiniz. Xoş, dəvətinizə görə təşəkkür edirəm. İlk öncə Bakı Slavyan Universiteti ətrafında dönən qalmaqala münasibətinizi bildirərdiniz. Bakı Slavyan Universitetində 20 yanvar hadisələrinin əsas təşkilatçılarından biri olan Primakovun yubileyinə həsr olunmuş essay yarışması keçirilib və bizim tələbələr də orada iştirak ediblər. Ümumiyyətlə, bu məsələyə sizin münasibətiniz? Mən əvvəldən münasibətimiz təbii ki, Primakovla bağlıdır. Bakı Slavyan Universiteti çox müsabiqələr keçirdə bilər, çox esseylər yazdırdıra bilərlər. Slavyan ölkələri ilə bağlı, Slavyan dilli ölkələrlə bağlı. Amma burada bu məsələnin bilirsiniz ki, təşəbbüskar həm Rusiya səfirliyidir, aldığımız məlumata görə. Həm də ki, elə Slavyan Universitetində də bu məsələ bir normal qarşılanıb sanki. Siz bilirsiniz ki, ardınca da Bakı Rusiya İnformasiya və Mədəniyyət Mərkəzində də fotosərgi təşkil olubdur. Yəni, Yevgeni Maksimoviç Primakovun siyasi fəaliyyəti haqqında, yəni bir siyasət adamı kimi. Primakov Rusiya və Sovet dövlət xadimidir və o tipdə onlarca Rusiyanın, yəni keçmiş SSR-nin elə xadimləri olubdur. Məsələn, bir Gramyka, yəni ki, vaxtı ilə uzun müddət SSR-nin xarici işlər naziri olub, daha böyük şəxsiyyətdir, nəinki Yevgeni Primakov. Gramyka haqqında nəsə yazdırsaydılar, yenə bir şey olardı. Amma burada məhz Primakovun haqqında bu məqsəd yönlüdür və bu məqsəd yönlü Azərbaycana qarşı yönəlifdir. Azərbaycanın heysiyyətinə, Azərbaycan xalqının qürurunə qarşı yönəlifdir. Çünki Primakov haqqında hər bir Azərbaycanlının 90-cı il 20 yanvar hadisəsi ilə bağlı olundan sonra bir məqsəd var ki, 20 yanvar qırğının təşkilatçısı rəhbərlərindən biri olubdur. Yəni, bilirsiniz ki, siz səhv eləmirəm, sən ki, ayın 10-undan sonra faktik olaraq, ya ayın 13-də o pogrom söhbəti vardı, yadırsınız, o 4-də, 13-dən sonra demək o ki, hər gün televiziya çıxırdı, düz televiziya partladılana qədər və o, biri də mən onda Gəncədə işləyirdim, biri də mən indiyənə qədər qulaqlarımdadır onun o şqvalinim agnyom sözü, yəni ki, biz protestuyuşuq, yəni ki, etiraz edənləri, bax bu dəhşətli, yəni tərcüməsini belə deyək, ki, atəşlə qarşılayacaq, atəşlə məhv edəcək. Bu sözlər də yadımızdadır. O ki, qaldı Slavyan Universitetinin bu adımı heç cür qəbul olunan deyil. Sabahları belə çıxır ki, hansısa bir kimsə gəlib, belə deyək ki, Nijdə haqqında, Hitler haqqında desələr müsabiqə yazılar yazmaq lazımdırmı, yaxud da bunu təqdir eləmək lazımdırmı? Məncə, bu qəbul olunan deyil Slavyan Universiteti. Amma Slavyan Universiteti məsələdə açar rol oynayan məsələ deyil. Siz bilirsiniz o müsabiqənin qaliblərinə kimlər verdi diplomları? Millət vəkilləri verirdi. Demək, bu təşkil olunmuş məsələdə yuxarı səviyyədə. Heç cür mümkün deyil ki, fikirləşəsən ki, bir icazə olmadan, bir belə deyək ki, sözün həqiqi mənasında icazə olmadan, yuxarı səviyyədə icazə olmadan nə universitetin rektor onun ilyəsi idi, nə də o deputatlar gedib orada, millət vəkilləri gedib həmən uşaqları təltif eləməzdilər. Burada bu məsələlər var. Mən üzr istəyirəm, Bakı, mən bunu bir dəfə də demişəm, informasiya, Rusiya İnformasiya və Mədəniyyət Mərkəzinin, o cümlədən ilə Slavyan Universitetində, siz bilirsiniz bu illəri, misalçın da Primakovun 90 illiyi də yubileyinə, siz bilirsiniz nə qədər Rus yazıcı və şairlərin bu illəri yubileylər olub, başda Puşkin olmaqla, 220 illiyi, Gogolun 210 illiyi, Şukşini, Krılovun, hamısının yubileyi, Axmatovanın, Bondarevin, mən hətta bir yerdə də dedim bunu ki, bu amfibiya adamı yazan Bilyayevin 130 illiyi idi. Bilyayevlə biraz Bakının əlaqəsi var. Hətta o mənada ki, amfibiyadan filminin az qala yarısı Bakıda çəkilibdir. Bunu əlaqələndirib nəsə deyərsən, özdə belə deyək də ki, kompetensiyasına da uyğundur, istiqamət fəaliyyətinə də uyğundur ki, mən bu Primakov məsələsi, siyasi məsələdir və burada bizi qıcıqlandıran məsələdir. Bu, ona görə qıcıqlandıran ki, biz bu adamın şəxsiyyətin simasında
20 yanvar qırğınını görmüşük. Bunu eləmək Azərbaycan heysiyyatına toxunmaqdır. Burada bir qəsd var, həqiqi mənada qəsd var və burada çox təəssüf ki, indiyə nə qədər ona rəsmi cavab yoxdur. İran bəy, bu məqamda bir sualım olacaqsa, həm rəsmi mövqeyi bildirməyib hakimiyyət və burada bir məqam da var ki, həmin 20 yanvar hadisələri zamanı meydanlarda olan və indi də hal-hazırda yaşayan şəxslər belə buna heç bir reaksiya verməyib. Bilsin də, bu uzun müddət aparılan siyasətin, yəni ki, ictimai rəyə münasibətin o qədər mənfi olubdur ki, ictimai rəy ilə o qədər hesablaşılmayıbdır ki, yəni hətta o dövrdə olan adamlar belə səsini çıxırdılar, pasivləşiblər və bəziləri də ki, heç, bəlkə də qorxurlar, elə bilirlər ki, nəsə ola bilər, çünki hər şey ola bilir, bax ki, kimsə avtoqəzaya sala bilirlər, kimsə nəsə eləyə bilirlər. İnsanlar, hətta bu belə olmasa belə bir çəkindirici faktor var, bu çox pis şeydir, yəni ki, İctimaiyyəti bununla da ictimaiyyəti sındıra-sındıra gəlirsən və axırda sənin nəzərində olan düşmənin yubileyini qeyd elətdirirsən. Bu səbahları səhər Qarabağda belə çıxır ki, təslim eləyəndə deyəcəklər ki, elə bu belə olmalıdır. Beləcə sükutla verəcəklər və səsin çıxardanı da başqa hərəkətlər eləyəcəklər. Təbii ki, bu Qarabağ məsələsi ilə Primakovu birləşdirmək istəmirəm mən, tamam, fərqli məsələlərdir, amma hər halda hamısı xalqın heysiyyatına toxunan məsələlərdir. Mən özür istəyirəm, bir məsələni qeyd eləmək istəyirəm. Kimdir 20 yanvar qırğını, onda kimin belində qaldı? Ha? Kim? Mən çox özür istəyirəm, demək olar ki, hamısının üzərindən hələ 94-cü ildə götürülübdür, bir Vaqif Hüseynov üstündə saxlayıblar. Vaqif Hüseynov Azərbaycan xalqında çox böyük xidmətlər olubdur və onun kimi xidmət edənləri belə əgər söhbət Qarabağ cəbhəsinə gedir, ikinci bir adam yoxdur. Yəni ki, onun dövründə, yəni ki, ordu yox idi, Dövlət Təhlükəsizlik Komitəsi var idi, o cümlədən də Daxili İşlər Nazirliyinin OMON-u xüsusi təyinatlı və bu işlərin hamısını həm diplomatik yolla, həm hərbi yolla 11 kənd azad eləyibdi. Yəni şəxsən mən özüm şahidim, ona görə deyirəm. Çay kəndi, Kamo, Azad, Manaşit, Buzduq, Erkeç, Göronboyun indiki ərazisində Şəfəq müdafiəsi, Tozun Əlbəylinin müdafiəsi, özü bilirsiniz nə dərəcə çox belə dar, məhdud imkanlar çərçivəsində eləyibdir və bunların hamısını eləyibdir. Bu günləri, çox özür istəyirəm, 77 yaşdı, 27-si noyabrda 77 yaşı tamam olacaqdır. Bu şəxs niyə Azərbaycana gələ bilməsin? Niyə gəlməsin? Yəni, mən hətta müraciət eləyirəm ki, bu məsələyə baxsınlar. Bir hətta xahiş eləyirəm ki, baxsınlar ki, Vaqif Hüseynovun Azərbaycana gəlməsinə heç bir mani, 77 yaşlı kişinin heç bir siyasi ambisiyası yoxdur burada. Heç bir siyasi və heç bir zərəri də dəyəsi deyil. Yalnız-yalnız xeyrindən başqa. Hər halda insan vətəninə dönmək istəyir. Mən belə başa düşürəm, dönmək istəyərdi. Harada yaşamağına nasıl olmaq, ən az vətəninə gəlib gedə bilərdi. İran bəy, Oqtay Gülalıyev yol qəzası nəticəsində xəstəxanaya yerləşdirildi və əməliyyat olundu. Amma bu hadisə fonunda həmin görüntülər də sosial şəbəkələrdə yayılandan sonra belə bir fikirlər meydana gəldi ki, o qəsdən vurulub. Hətta Baş Prokurorluq bununla bağlı açıqlama da yayıb. Ümumiyyətlə, bu hadisə ilə bağlı sizin fikirləriniz maraqlı olardı. Burada məsələnin bir mənalı şəkildə heç kəs deyə bilməz ki, bu düşünülmüş avtoqəzadır və yaxud da heç kəs deyə bilməz ki, yox, bu təsadüfdür. Yəni ki, bilsin nədir, burada səbəbləri də nədir? Hamı bilir ki, Oqtay Gülalıyev, belə deyək ki, siyasi fəaldır və belə deyək ki, hakimiyyət dairələrinin müəyyən yeri gələndə problemlər yaradır. Tutaq ki, tərtər işi ilə bağlı, o bir işlərlə bağlı, gəncə işi ilə bağlı olaraq, işgəncələrlə bağlı belə bir fəaliyyəti var və hər dəfə də Oqtay Gülalıyev belə bir növ hədəfdə olubdur. Ona görə də Oqtay Gülalıyevin hətta təsadüfən bu iş olubdursa da, insanlarda bir mənalı şübhə yaranır ki, yəqin hakimiyyətin əli var. Söhbət ondadır ki, o münasibətdən gedir. Orada şübhələndirici məqam, bilirsiniz necədir, çox professional şəkildə vurulur. Elə vurulur ki, şeyin üstünə yıxılmır. Başın üstünə yıxılsaydı, ona heç bir şey olmazdı. O, ayaqlar yerdən üzülür və baş birbaşa asfalta dəyir, yerə dəyir. Və yaxud da ki, bu təsadüfdür. Amma, yenə deyirəm, münasibətlər elədir ki, cəmiyyətdə münasibətlər elədir ki, hamı bunun bir mənalı şəkildə
ya ora, o tərəfdən, ya bu tərəfdən olmasına bir mənalı münasibət bildirmək çətindir. Çox təəssüf ki, onun fəaliyyəti ilə bağlıdır. Çox təəssüf ki, məhz istər-istəməz belə bir şeydir. Yəni, münasibətlər elə olmalıdır ki, hər şeyi normal şəkildə qəbul edə bilsin. İnsanlarda şübhə yaranmasın, şübhə doğurmasın. Onun siyasi fəaliyyətindən, ümumiyyətlə onun fəaliyyətindən asıl olmayaraq. Sabah bu, başqalarının da başına gələ bilər və yenə də şübhə yarana bilər. Çox təəssüf ki, cəmiyyətdə belə bir inamsızlıq və hökm sürür. Çox təəssüf. İran bəy, ayın ikisi, yəni bugün miting keçirilməli idi və miting təxirə salındı. Miting öncəsi Fuad Muradov adlı özünün Milli Fədailər Hərəkatının başçısı sayan şəxs belə bir bəyanat çıxış etdi ki, o miting iştirakçılarına qarşı açıq şəkildə mübarizə aparacaq və meydana çıxacaq. Siz necə düşünürsünüz, bu tip insanların bu bəyanatlarına qarşı nəyə görə hüquq mühafizə orqanları bir tədbir görmür? Çox düzgün sualdır, elə mən də fikirləşirəm ki, bu belə bir öz yanından ayı xidməti göstərən, bunu başqa bir şey demək deyil ki, gör ki, iqtidarın tərəfindədir, hakimiyyətin tərəfindədir və onun belə deyək ki, siyasi apponentlərinə qarşı mübarizə aparır. Bu ayı xidmətidir və bunun birinci qarşısını elə hakimiyyət orqanları almalı idi ki, belə bir şey yoxdur. Mən özür istəyirəm, o heç nə eləyəsi də deyil, onu bacaran da deyil. Sadəcə olaraq bu məsələnin ortalığa çıxması cəmiyyətdə istənilən belə çıxışı bir başpozluqluq yarana bilər. Hər kəs durub deyə bilər ki, hə, mən də qoşulacam ona, mən də gəlib belə eləyəcəm. Görürlər ki, cəza da yoxdur, nə yaranır? Deməli, hətta özlərinə inam yaranır ki, yəqin eləyə bilərəm mən bunu. Yox, belə bir şey yoxdursa, onda belə çıxışı bu təşkil olunmuş məsələdir. Razılaşdırılmış məsələdir. Bu, qorxutmaq razılaşdırılmış məsələdir. Amma bunu kim fikirləşirsə ki, bundan istifadə eləsinlər, çox yanlışlar, yanlışlar cəmiyyətdə tamam mənasız məsələlərə aparır. Oktyabrın ikisində olan mitingin təxirə salınmasını mən normal qarşılayıram ona görə ki, sözün həqiqi mənasında təxribat ola bilərdi. Və belə bir ehtimallar da vardı və o təxribatı demirsən ki, deyə bilmərik ki, onu hakimiyyət eləyəcəkdir, yoxsa müxalifət. Tamamilə üçüncü qüvvələr də mümkündür ki, bu eləsin və hər iki tərəfdən kiməsə xəsarət getsin, hətta qətl etdirsin və gəl aranıb, qarışdırsın. Burada çox belə bir gərgin bir vəziyyətdir. Onsuz da gərgin olan vəziyyət bir daha gərginləşdirilsin. Və dediyiniz o ki, Fuad Muradov oldu. Fuad Muradov ki, onun çıxışları, şəkilləri ki, sosial şəbəkələrdə yayılır. Bütün bunların hamısı anındaca qarşı salınmalıdır. Və bunu destabilizasiya ilə eləmək, sabitliyi pozan bir şəxs kimi ki, sən sabitliyi pozursan, sən qarşı durma yaradırsan. Onun dərsi verilməlidir və cəmiyyətə də göstərilməlidir, o informasiya çatmalıdır ki, və insanlar onda rahatlaya bilərlər. Cəmiyyət rahatlaya bilərlər ki, hər hansı bir şəxsin belə öz başına müəyyən hərəkətləri yol verilməzdir. Çox qəribədir, bu adam niyə gedib fədailiyini ermənilərə qarşı eləmir? Ha? Buna tez-tez o suallar verilir. Yəni, mən bilmirəm, yəni, xüsusilə də əgər o Qazaxdandırsa, Qazaxda kifayət dərəcədə gərgin olan yerlər var, geçsin, bizim sərhədçilərə kömək eləsin də orada, dəstək olsun də. İlham bəy, təhlükəsizlik məsələlərinə toxunduq. Məzahir Pənah bir müddət öncə dekabrda keçiriləcək bələdiyyə seçkiləri zamanı ölkədən kənardan seçkilərə müdaxilə təhlükəsi barədə çıxış etdi və onun bu çıxışı çox maraqla qarşılandı. Sizcə bu doğrudanmı, həqiqətənmi baş verə bilər? Nəzərə alsaq ki, bələdiyyə seçkiləri çox kiçik miqyaslı bir seçkidir. Dəyəsən, bu Amerika Birləşmiş Ştatlarındakı axırıncı dəfə keçirilən seçkilərə müdaxilə o qədər dəbə minifdir ki, yəni ki, bilirsiniz də ki, bu Rusiyanın güya müdaxiləsi, güya edilmir, müəyyən müdaxiləsi olub. Görür, Məzahir Pənahov deyilə bilir ki, yəqin bizə müdaxilə olunacaqdır. Bələdiyyə seçkilərinə Azərbaycanda o qədər maraq azdır ki, yəni ki, ola bilsin, parlamentə maraq böyükdür, prezident seçkilərimədir. Bələdiyyə məsələlərinin necə həll olunduğu çox yaxşı bəllidir. İcra başçıları əvvəlcədən siyahı tutur və o siyahın əsasında da formal bir seçki keçirdirlər. Çox sual vermək lazımdır. Xarici müdaxilə olanda nə olacaq? Burada xarici vətəndaşlar mı? Burada hər hansı bir əks qüvvə mi var? Heç müxalifət bu məsələlərə qoşulmaq istəmir, yəni ki, bu seçkiyə qoşulmaq istəmir. Hətta qoşulanlar da böyük bir belə bir təhlükə yaradası deyil ki, xaricdən müdaxilə olsun. Xaricdən müdaxilə bilirsiniz, nəyə fikirləşirlər? Yəqin fikirləşirlər ki, o kimlər çıxıb televiziyada danışırlar, müraciətlər edirlər, sosial şəbəkələrdə. Onlar nə qaracaqlar? Deyəcəklər ki, filan kəsə səs verin, ya səs verməyin. Məzahir Pənahov çox təcrübəli adamdır bu sahədə seçkini
neçə faizlə çıxartmaq, neçə faizlə qəbul eləmək. Ona görə də Məzar Pənahovun təhlükə, xaricdən gözlədiyi təhlükə bələdiyyə seçkiləri üçün heç uyğun deyil. Və elə bir təhlükə gözlənilmir də. İlham bəy, bir müddət öncə Gültəkin Hacıbəylinin diplomatlarla söhbətinin səs yazısı yayıldı. Həmin günlərdə sizinlə görüşmək imkanımız olmadı. İndi o sualı verirəm sizə. Ümumiyyətlə, həmin o səs yazısının yazılması və ictimaiyyətə təqdim olunması təhlükəsizlik baxımından nə dərəcədə düzgündür? Səsin yazılmasında heç bir problem yoxdur. Səs yazıla bilər. Azərbaycanda səsin yazılması qanunla tənzimlənir, mümkündür. Heç səfirliyin də bu barədə böyük bir etirazı yoxdur. Yəni, söhbət ya səs yazılmadan gedir, mümkündür ki, hamımız bilirik ki, səslərə qulaq asırlar. Dünyanın hər yerində qulaq asırlar. Yazıldımı 2017-ci ildə Merkelə qulaq asdığına görə Amerika Birləşmiş Ştatları kosmosdan qulaq asırlar, ya Fransa prezidentinə. Evet. Məsələ, bunlar bu olan şeydir. Yəni ki, bu gəlmiş-keçmiş təhlükəsizlik nöqteyi nəzərinə ki, söhbət bax, siz ikinci bir məsələ deyilsə, onun cəmiyyətə yayılması. İnformasiyanı, biz səs yazıla bilər, o informasiya təqdim olunur lazım strukturlara. Elə deyilmi? Evet. O strukturlar ondan işləməyə bacarmadılar. O informasiyanı işləməyə bacarmadılar. Və onlar məsələni yaymaqla Azərbaycan dövlətinə, dövlətçiliyinə zərbə vurdular. Azərbaycanın imicini biraz da aşağı saldılar. Onsuz da imicimiz yuxarı deyil. Xüsusilə Amerika Birləşmiş Ştatları səfirliyinə və Amerika Birləşmiş Ştatları fikir verdiniz, necə etiraz elədilər. O cümlədən Avropa Birliyinin nümayəndəsi. Bütün bunlar onların danışıqlarında bir qəbahət yoxdur axı orada. Heç bir şey yoxdur. Nə Gültəkin Hacıbəylinin danışığında bu adam məlumat verir. Onların məlumat almaq ixtiyarı var. Səfirliklərin hər bir məlumat ala bilər, hər yeri zəng vura bilər. Ölkədə nə baş verir? Bəlkə bilmirlər, sabah nə olacaq? Onların vətəndaşlarına bir təhlükə yaranacaqdır. Yəni, informasiya verirlər. Yəni, bu məsələdə mən mətbuatı da qınamıram orada. Yəni, o mənə də qınamıram ki, mətbuat imtina eləyə bilərdi, amma bizim mətbuatımız o gündədir ki, o imtina eləmək gücündə deyillər. Hamımız bilir. Yəni, mətbuat, söhbət onu mətbuata ötürəndədir. Və qəbahət eləyibdir. O saatda ən azı sabahda bilindi ki, qəbahət olunduğu məlum oldu, yığışdırdılar bu məsələləri. İlham bəy, və son sualım, yeni təyinatlar və ən əsas təyinat Ramiz Mehdiyevin yerinə Samir Nuriyevin bu posta gətirilməsidir. Ümumiyyətlə, sizcə o bu əsas vəzifələrdən biri olan Prezident Administrasiyasının rəhbəri vəzifəsi öhdəsindən gələ biləcəkmi? Əvvələn deyim ki, biz adi belə bir kadr dəyişikliyidir, adi kadr. Sadəcə olaraq bu kadr dəyişikliyi 25-26 il gözləyəndə bizim üçün təəccüblü gəlir də. Halbuki bu normal bir şeydir. Yəni ki, biz böyük dövlətlərin prezident administrasiyasında az qala Trump iki dəfə administrasiyanın rəhbərini dəyişibdir. Yəni burada nə var ki, yəni normal dövlətlər, biz sadəcə olaraq 25-26 ildir belə şeylər görməmişik deyin. Və həm də fikirləşirik ki, orada mütləq elə bu sovetdən qalma bir adam oturub da, indi ondan sonra bir cavan oğlanın gəlişini hətif görürsün, bacaracaq mı? Niyə bacarmır? Bacaracaq, özdə təhsili, mən gördüyüm ki, Amerika Birləşmiş Ştatlarında da təhsil alıb da. Söhbət bilirsiniz, nədən gedir? O yeni bir, belə deyək ki, xətt aparmalıdır. Özünün sələfinin xəttini aparmaq. Əgər özünün sələfinin xəttini aparacaqsa, təbii ki, bacarmayacaq. O xətti bacarmayacaq. Ona lazımdır ki, məsələn, yenilik gətirsin. Onun tabeliyində olan şəxslərlə, xüsusilə icra hakimiyyətlərlə, siz bilirsiniz ki, icra başçıları az qala hərəsi özləri üçün bir kiçik padşahdırlar. Bunları istiqamətləndirmək, bunları müəyyən yönləndirmək və müasir dövrə uyğun şəkildə hərəkət etmək, bunların hamısı çağırma, onların o gənc oğlanı mən hesab edirəm ki, yəqin ki, enerjisi çatacaq ki, onların hamısı ilə işləməyə bacarsın. Bilirsiniz, böyük mühafizə orqanları var, ictimai-siyasi məsələləri var və icra strukturlarla işləməyə var. Cəmiyyətə ən çox təsir eləyən məhz bu üç strukturdur. Hansısa kənd təsərrüfatı məsələsi və yaxud da ki, tikinti məsələsinə baxanlar administrasiyada, yaxud da nəyə baxan, onlar məsələni həll edir. Bax, bu saydığım bu üç strukturdur. İctimai-siyasi, hüquq mühafizə orqanları və icra strukturları ilə işləyənlər. Bu işlərdə sözün həqiqi mənasında inqilab eləmək lazımdır. Əgər o inqilab eləsələr, o islahat adlandırılacaq onda. Bu kadr dəyişikliyini dəyişikliyi kadr islahatı saymaq olacaq. Yox, bütün bunların heç birisi əvvəlki qaydada davam edəcəksə, bu yalnız kadr dəyişikliyi olacaq, islahat olmayacaqdır. Təşəkkür edirəm, İlham bəy. Buyurun, sağ olun.
Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı təhlükəsizlik üzrə ekspert İlham İsmayıl idi. Sağ olun, salamat qalın.